Cəbrayılda ağ fosfor tərkibli sursatlar aşkarlanıb. Anamma mütəxəssislərinin rayon ərazisində keçmiş silah sursat ambarında keçirdiyi təmizləmə əməliyyatları zamanı 157 partlamamış hərbi sursat, 1185 müxtəlif çaplı patron, 5 kilogram partlayıcı və 17 ədəd ağ fosfor tərkibli 82 mm-lik minatan mərmisi aşkar edilib. Tapılan 17 ağ fosfor tərkibli minatan mərmisi Ermənistanın dinc əhaliyə qarşı düşmənçilik niyyətini bir daha sübut edir. Mülki əhali və yaxud mülki obyektlərə, meşələrə və ya digər əkin sahələrinə ağ fosforlu silahlardan atəş açmaq, BMT-nin 1980-ci il adi silahların konkret növləri haqqında konvensiyasının, alışdırıcı silahların istifadəsi haqqında qadağalar və ya məhdudiyyətlərə dair 3-cü protokolu ilə qadağandır.